Hər bir insanın ailəsi olmalıdır. Evə həmişə kişi lazımdır. Kişisiz ev olmaz. Kişi evin dirəyidir, kişi evin heç nəyidir. Mən belə deyərdim. Mən müasir ailə anlayışını qəbul eləmirəm. Ata-babalarımızın dövründə televizyon olsaydı, yəqin də onlar evlənməyə televizyon çıxardı. Bəlkə onu düz yola çəkəcək. Olmaz. Biz gəlib düşəcəyik başqa bir quyuya. Arvad mənimdir, mən onu məşrubat dediyim sözümə baxmasa döyərəm. Dünyada kişi çörəyindən minnətsiz çörək yoxdur. Görək deyə biləcək yoxsa deyə biləcək? Bəlkə deyə biləcək.